aciz adamlara yanmırıq. Bizim yandığımız insanlar qəhrəmanlardır. Şəhid bilirsiniz niyə əzizdir? Çünki şəhid aşiqdir. Şəhid mənsub olduğu xalqın aşiqidir. Şəhid o qədər xalqa aşiqdir ki, əriyir xalqın yolunda. Şam necə əriyir aradan gelir. Şəhid elə varlığını əridir xalqın yolunda. İmam Hüseyn şəhidlər sərvəridir. Qiyamət günü İmam Hüseyn məhşərə gələndə bütün şəhidlər onun ardınca cənnətə gedəcək. O cümlədən bizim şəhidlərimiz. İmam Hüseyn əleyhissalam öndə gedəcək, həmd bayrağı əlində Peyğəmbərə qovuşacaq və bütün şəhidləri özü ilə bir yerdə öz yanına aparacaq.